Azərbaycan şəxsiyyətinə salam. Laçın rayonunun işğaldan azad olunması bəlli məsələdir ki, bayram edilir. Bu əla. Amma digər tərəfdən yaddan çıxarmaq lazım deyil ki, söhbət təkcə Laçından getmir. Ermənistan Azərbaycan sərhədi boyu bir sıra istiqamətlər. Ümumiyyətlə bütün istiqamətlər bizim üçün çox vacibdir. Və yenə də yaddan çıxarmaq lazım deyil ki, Azərbaycandan Naxçıvana da yolun olması geosiyasi, geoiqtisadi cəhətdən bizim üçün çox vacib olan məqamlardan biridir. Və ümumiyyətlə bu müharibənin bizim üçün müsbət tərəflərini araşdıranda bəlli olur ki, bundan sonra bizim həyatımızda yeni mərhələ başlayır. Sadəcə olaraq bu mərhələni biz tam qavrayıb, bunun üstünə sözün yaxşı mənasında getməliyik. Konsolidasiya var, birlik var və bu birlik bizə bundan sonra da çox gözəl kömək eləməlidir. Bütün bu məsələlərlə bağlı real intervyuda millət vəkili Fazil Mustafa ilə danışmaq istəyirəm və Fazil bəyə verəcəyim suallarda bir sıra məqamlar mənim özüm üçün də açılmalıdır. Fazil bəy, hər vaxtınız xeyir. Təbrik edirəm bir daha sizi. Hamımızı, millətimizi təbrik edirəm. Söhbət həm Laçından, həm ümumiyyətlə münaqişənin bitməsindən gedir. Bundan bəli. Sonra yeni mərhələmiz başlayır. Bəli, bəli, bəli. Fazil bəy, bir məhz söhbət Laçının və təbii ki Mincivan Meqri istiqamətində həmin o yolların açılmasından əvvəl bir məqamı dəqiqləşdirmək istəyərdim. Məhz konsolidasiya məsələsinə gələndə müharibə göstərdi ki, biz birləşəndə bizim qabağımızda heç nə dayanmır. Bu əla. Digər tərəfdən bu millətə aid olan bir məqamıdır. Siyasi nöqteyi nəzərdən, siyasi partiyalarında konsolidasiyası, birləşməsi, prezident administrasiyasının bu istiqamətdə gördüyü işlər, siz özünüz siyasi partiya liderisiniz və belə olan məqamda partiyaların üstünə düşən vəzifələr, ümumiyyətlə tüm bu məsələlərə elə siyasi partiya lideri kimi baxanda hansı qiyməti vermək olar? Qeyd edeyim ki, Azərbaycanda siyasi islahatların bəlkə də ən mühüm addımı ötən il noyabr ayının 29-unda Prezident Administrasiyasında siyasi partiyalarla və qanunverici orqanla iş şöbəsinin yaradılmasıdır və bunun da rəhbərliyinə cənab Ədalət Vəliyev gəldi və o gələndən sonra demək olar ki, Azərbaycanda partiya demokratiyasının inkişafı istiqamətində çox ciddi islahatlar aparıldı və ölkə prezidentinin də iradəsi daha aydın şəkildə siyasi partiyalarla iş üzərində özünü göstərməyə başladı, effektini verməyə başladı. Bütün partiyalarla görüşüldü, partiyaların qeydiyyat problemi həll olundu, qurultayları keçirildi, yüksək səviyyədə partiyaların fəaliyyəti ilə artıq maraqlanıldı, bir canlanma yarandı, yeni siyasi mədəniyyətinin bütün aspektləri artıq üzə çıxmağa başladı və nəticədə də istər Tovuz hadisələrində, istər bu demək 27 sentyabrdan sonra başlayan döyüş əməliyyatlarından sonra bütün siyasi partiyaların əksəriyyəti bir partiya istisna olmaqla bu prosesdə demək həmrəylik nümayiş etdirdilər. Təbii ki, bu gələcəkdə də inkişaf etməlidir. Bu olduqca vacib bir fəaliyyət sahəsidir. Çünki partiyalar cəmiyyətdə siyasi elitanı formalaşdıran əsas mexanizmlərdir, əsas institutlardır və bunlar nə qədər inkişaf etmiş olsa, siyasətin keyfiyyəti yüksəlmiş vəziyyətdə olacaqdır. İndi bugün hadisələr başa çatandan sonra yenə də düzdür, fərqli səslər eşidirik. Yəni, qələbə qazanılıbdır, böyük uğur qazanılıbdır. 2 ay, 3 ay öncə Şuşa əlimizdə olsun və Qarabağ əlimizdə olsun deyə böyük bir həsrət çəkənlər bugün reallığı görəndən sonra o balıqçı nağılında kimi daha çox şeylər istəməyə başlayırlar. Amma bu balığın da bir istək limiti var. Yəni, ona görə də burada real olmayan tələblər, real olmayan fikirləri yenidən gündəmə gətirmək istəyənlər də var. Amma sağduyulu, dünya görüşü yetkin olan və bölgədə geosiyasi prosesləri dərindən anlayan siyasi partiyalar, onların təmsilçiləri bu gedişatın nə qədər məqsədə uyğun olduğunu, bu bağlanan, imzalanan bəyanatın nə qədər Azərbaycanın xeyrinə olduğunu və tədricən bu prosesləri gələcəkdə də irəli apararaq inkişaf etdirməyin vacib olduğunu anlayırlar. Ona görə də öz dəstəklərinə davam edirlər. Hesab edirəm ki, bu siyasi inteqrasiya baxımından bu il ən uğurlu illərdən biri oldu. İndiyə qədər siyasi partiyaların bu cür
demək, mərkəzləşmiş, bir cür deyək ki, bir-birinə sayğılı, bir-birinə müəyyən dərəcədə dövlətin maraqlarını anlayan bir üslubda yaxınlaşması mümkün olmamışdı. Bu da həmin şöbənin əslində bilavasitə koordinasiyası ilə həyata keçirilən proses olduğuna görə demək, hansısa bir sahədə məmurların normal fəaliyyəti o sahənin canlanması üçün əsas demək, stimul verici amillərdən biridir. Və bu da onu göstərdi. Hansı sahədə ki, bir gerilənmə, sükunət, bir passivlik varsa, demək, o sahəyə təyin olunan məmurların o sahəni canlandırmaq qabiliyyətinin ya olmaması, ya da istəyinin olmamasından qaynaqlanan bir durum kimi anlaşılmalıdır. İndi isə söhbət gedir. Bugündən etibarən bizim həyat tərzimizə. Münaqişə bitdi. Düzdür, mən etiraf edeyim bu subyektiv fikrini. Mən ermənilərinə hansısa bir təxribatı hələ də gözləyirəm. Ehtiyatlanıram düzü və onlar nəsə eləyə bilərlər. Amma bununla belə münaqişə bitdi və bizi üçün istər Kəlbəcər istiqaməti, Laçın istiqaməti, Qubadlı istiqaməti, düşmənlə həmsərhəd olan istiqamətlərdə bizim bir sıra yollarımız var ki, bu yollar bizim üçün çox vacibdir. Bəli, Laçının İtkisiz qazanmağımız böyük plusdur. Bunu da qəbul edirəm. Amma yaddan çıxarmaq istəmirəm ki, Azərbaycandan Naxçıvana gedən yol perspektivdə biz üçün çox vacib bir yoldur və həmin o yoldan istər siyasi nöqtəyə nəzərdən, istər iqtisadi nöqtəyə nəzərdən bütün bu istiqamətlərdə istifadə eləmək bizim üçün çox vacib bir addımdır. Amma bununla belə yenə də dünəndən bir termin girib beynimə, ermənizm. Həmin o ermənizmin bizi üçün həmin o yolda yarada biləcək problemləri nəzərə almaqla yenə də hansısa bir çətinlik yarana bilərmi? Baxmayaraq ki, ermənilər istənilən halda bu böyük biznes layihələrində mənə elə gəlir ki, qoşulma niyyətində olmayacaq. Gəlin belə cəmiyyətlə biraz bu məsələləri açıq müzakirə eləməyə çalışaq və bir şey özümüz üçün bilək ki, bu bölgə hamının diqqət mərkəzində olan bölgədir və bizim üçün burada mütləq mənada rahat həyat o zaman olacaq ki, biz qüdrətli, güclü və başqa bölgə ölkələrinin hesablaşdığı dövlətə çevrilək. Tədricən buna çevrildiyimizə görə biz müharibənin müəyyən bir mərhələsini qələbə ilə yekunlaşdırdıq. Əslində, müharibənin biz hərbi hissəsini yekunlaşdırmışıq qələbə ilə, böyük uğur qazanmışıq. İkinci diplomatik istiqamətində uğurla başa çatdırmışıq ölkə prezidentinin apardığı ağıllı və ciddi bir məqsəd uyğun balanslı siyasət nəticəsində biz 3 rayonu da şəhid vermədən, qazilər olmadan bunu əldə edə bildik. Əvvəlcədən arzuladığımız, nəzərdə tutduğumuz layihə gerçəkləşdi. Üçüncü mərhələ isə psixoloji mərhələdir. Müharibənin psixoloji mərhələsi uzun illər davam eləyəcəkdir. Və biz Dağlıq Qarabağda, Azərbaycan torpaqlarında Ermənistanın belini qırmışıq, Ermənistanın başını əzmişik, erməni ordusunu dağıtmışıq. Amma biz Ermənistan dövləti hələ qonşuluğumuzdadır. Dünya erməniliyi hələ ayaq üstədir. Və bunların məkirli planları, layihələri qarşısında biz öz layihələrimizi elə şəkildə gerçəkləşdirməliyik ki, onlar bizi yenidən hansısa bir məğlubiyyətə düçar edə bilməsinlər. Və bunun üçün də diqqət edirsinizsə, Azərbaycan diplomatik manevrlərini çox ağıllı formada etdi. Müharibədə harada dayanmağını bildi və haradan diplomatik masaya keçəcəyini, vaxtını doğru təyin elədiyinə görə dünya erməniliyinə və onu himayə edən qüvvələrə hər hansı bir etnik təmizlənmə, soyqırım barədə nağıllar uydurmağa imkan vermədi. Və biz əgər bu günləri bir çox siyasətdən anlayışı zəif olanlar üçün Xan kəndini niyə gedib götürmədik, nə bilim, filan yeri niyə götürmədik deyə bir maksimalist bir düşüncə ilə bizi nələrəsə təhrik eləyən insanlar anlamalıdırlar ki, məhz bu siyasət nəticəsində bu günləri dünya ölkələrinin parlamentlərində Qarabağ məsələsinin aktual müzakirəsi mümkün olmadı. Bir dənə Fransa cəhd elədi, onda öz hökuməti geri çevirdi və bu da inkişaf edən tendensiyaya çevrilmədi. Heç bir Avropa ölkəsində bu baxılmadı. Ola bilsin, indi kimsə kustar formalarda bunu edəcəkdir. İkinci isə əsas məsələ, Laçın dəhlizi məsələsinin gündəmə gətirilməsi. Laçın dəhlizin gətirilməsi artıq soyqırım nağılı uydura bilməyən, etnik təmizləmə nağılı uydura bilməyən ermənilər üçün həm də izolyasiyada olan, hər hansı bir şey blokada şəraitində yaşayan erməni anlayışını da gündəmdən çıxartdı. Artıq hər hansı bir şəkildə
bizə qarşı olan hücumların içində, alınan qərarların içində ermənilər blokadadadır, yaşaya bilmirlər, çətinlik çəkirlər. Bu anlayışı da ortadan qaldırdıq. Üçüncü, Laçın dəhlizin biz alternativi olaraq, həm də paralel olaraq Naxçıvan dəhlizi məsələsini qoyduq. Laçın dəhlizi o vaxt effektli ermənilər üçün işləyə bilər, onların faydasını ola bilər ki, Naxçıvan dəhlizi bizim üçün işləsin. Buna ermənilər imkan vermədiyi təqdirdə, çünki burada bir məsələ diqqətlə izlənilməlidir. Biz Naxçıvanla dəmir yol məsələsində açılışında problem yoxdur. Bunun Ermənistanın kimsənin razılığına ehtiyac yoxdur. Rusiya təminat verir sərhəd qoşunları, biz yolu açırıq və bu istifadə olunur. Amma nəqliyyat yolunun açılışı üçün tərəflərin razılığı lazımdır. Burada tərəflər Rusiya razıdır, Azərbaycan razıdır, Ermənistan razı olmaya bilər ki, buradan avtomobil yolu açılsın. Amma razı olmayanda burada Rusiyanın rolu önəmlidir. Rusiya çox güman ki, əgər bu kommunikasiya xəttlərinin açılması ilə bağlı öhdəlik götürürsə, bu məsələni də açacaq. Əgər ermənilər buna razılıq vermədiyi təqdirdə, onda Laçın dəhlizi ilə bağlı bizim artıq başqa formalarda müzakirələr başlama imkanımız yaranır. Ona görə də biz bu məsələni unutmamalıyıq. Üçüncü də, Laçın dəhlizində yalnız Rusiya qüvvələri nəzarət eləmir. Azərbaycan tərəfi oradan yük maşınlarının vətəndaşların təhlükəsizliyinə təminat verir. Təminat vermək o deməkdir ki, onu yoxlama imkanı var. Yoxlama imkanı o deməkdir ki, partlayıcı maddələr və başqa məsələlərin bura gəlməsi, hərbi təyinatlı məhsulların yaxud da maşınların bura gəlməsinin qarşısını almaq üçün Azərbaycanın əlində ciddi imkanlar var. Və digər bir məsələ isə Türkiyənin bu bölgəyə artıq sülh məramlı kimi gəlişidir. Bu da bizim üçün ciddi bir təminatdır. Qalan ərazilərdə həm də Laçın məsələsinin bir ciddi tarixi əhəmiyyəti var. Ermənistan sərhəd tanımayan bir dövlətdir. Bu sərhədi, təsəvvür edin, bizim cənub sərhədimizdə, İranlı olan sərhədimizdə öz sərhədi kimi istifadə edib 28 ildir. İndi Ermənistana biz sərhəd tanıyan ölkə kimi demarkasiya problemini həll edərək onu o sərhədin arxasında durmağa məcbur edəcəyik. Artıq biz Kəlbəcərə, Laçına hərbi qüvvələrimiz, bizim sərhəd qoşunlarımız ora daxil olur. Orada sərhəd xətti demək, müasir texnoloji vasitələrlə 91-ci ilin müstəqillik qazanan dövrün sərhədləri bərpa olunur və orada da Ermənistan artıq əvvəllər məsələn Tovuza hücum eləyəndə biz deyirdik ki, Dağlıq Qarabağ hüdudlarından kənarda bizim dövlət sərhədimizi pozur. Orada da biz artıq konkret sərhəd kimi istifadə eləmirdik, döyüş səngəri kimi istifadə eləyirdik sərhədi. Artıq bizim üçün sərhəd döyüş səngəri deyil. Sərhəd artıq bir, demək, iki tərəfində qəbul elədiyi xəttdə çevrilir. Əgər Ermənistan bunu qəbul eləməsə, bizim borcumuz deyil ki, Ermənistan üçün hansısa bir dəhliz lüksu verək. O baxımdan da, yəni, hər bir şey qarşılıqlıdır. O bəyanatda nəzərdə tutulan maddələrin hamısı, ölkə prezidenti də bunu açıqca deyilədi və bir az da cəmiyyətimizdə elə bir hamı, hansısa bir şəkildə əlifba dərsliyi kimi hər şeyin mənasının dəqiq son nöqtəsinə qədər izah olunmasını istəyir. Halbuki bunun arxa planında olan fikirlər, ideyalar, görüşlər, danışıqlar, razılaşmalar tamam fərqli aspektlərdir və gedişat onu göstərir ki, 20 gün öncə hamı biraz şübhə ilə yanaşırlar. Necə ola bilər? Ağdam verərlər, Ağdam verildi, Kəlbəcəri verərlər, 10 gün Kəlbəcər yubanıb bir qisim adamlar artıq çıxdılar, yox, bu artıq Azərbaycanı aldatmaqdır. Burada kimsə kimsəni aldatmır. Burada ciddi bir oyun qaydaları var və oyun qaydalarına səmimi, dürüst və prinsipial əməl eləmək lazımdır. Diqqət edirsə, ölkə prezidenti nə dedi? Dedi, bu bəyanatın hansısa bir müddəasını pozmağa cəhdlərin qarşısında Azərbaycanın sərt mövqeyini görəcəklər. Bunu təkcə bir ölkəyə, iki ölkəyə, beş ölkəyə demədi. Dünyaya bəyan elədi ki, biz müqaviləyə sadiq dövlətik. Biz imzamıza hörmət eləyən, şəxsiyyətimizə hörmət eləyən ölkəyik. Amma kimsə bizimlə hansısa bir gedişatda nəyisə yumuşatmaq, nəyisə dəyişmək fikrinə düşsə, o özü problem yaşayacaqdır. Ona görə də biz Laçın dəhlizi ilə Naxçıvan dəhlizi arasında olan müqayisəni də doğru aparmalıyıq. Yəni, bu maşdab olaraq biri daxili dəhlizdir, biri beynəlxalq dəhlizdir. Beynəlxalq dəhlizin yük tutumu
demək, gediş-gəliş potensialı daha farklı olur, daha büyük olur ve daha gəlir rentabelli olur. Məsələn, deyək ki, beynəlxalq dəhlizdən transit pulu götürə bilirsən, amma Laçın dəhlizindən hər hansı bir transit pulu götürülmür. İkinci də bir şey unutmaq lazım deyil. Rusiya sülhməramları, Rusiyanın özünün kifayət qədər problemi var. Rusiya hansısa bölgəyə pul buraxmaq üçün gəlməyibdir. Hansısa bölgəyə ermənilərin ac qarnını doyuzdurmaq üçün gəlməyibdir. Məcburdurlar ermənilər bu bölgədə bizimlə hesablaşıb yaşasınlar, qarınlarını doydursunlar bu bölgədə ancaq mülkü normal yaşayışla. Və Rus qoşunların da, sülhməramların da gəlişində şərtlər nə qoyulub? Erməni hərbi birləşmələr çıxmalıdır. Bu mütləq bu bəyanatda nəzərdə hamısı çıxacaq. Və ancaq mülkü şəxslər ola bilər. Mülkü təyinatlı bir regiondan söhbət gedir. Və o vaxta qədər ki, hərbi birləşmələri var, onda təmas xəttində Rus sülhməramları olacaq. Hərbi birləşmələr çıxandan sonra artıq təmas xətti yoxdur ki, artıq Azərbaycan birbaşa özü Xankəndinə də, Xocavəndə də, Xocalıya da müdaxilə eləyə bilir. Və digər tərəfdən prezident də açıqca söylədi ki, bu bölgələrin hamısına da Azərbaycanlı yaşayan kimlər varsa, hamısı köçürüləcəkdir. Burada başqa olanmaz. Çünki həmən sənəddə birbaşa göstərilib ki, daxili məcburi köçkünlər bu əraziyə köçürülür. Ta o erməni, Azərbaycanlı söhbəti yoxdur. Erməni gəlirsə, indi müəyyən bir ajiyataşın azalması üçün, müəyyən dərəcədə psixoloji bu müharibənin sarsıntılarının biraz yumuşaldılması üçün Azərbaycan tərəfi buna biraz xoşgörülə yanaşır. Amma Azərbaycan məcburi köçkünlərinin Xankəndinə, Xocalıya, hansısa Xacavəndə, hansısa bu bölgələrə köçürməsinə bir əngəl yaranarsa, Azərbaycan özünün məcburi tətbiq etmə qaydalarına başvura bilər. Çünki ərazi bizim ərazimizdir. Biz müqavilə əsasında sülh məramlığının burada olmasını icazə vermişik. Bizim icazə olmadan bu gerçəkləşə bilməz. Və gələcəkdə də bu prosesi də kim oyunun qaydalarını daha ağıllı aparacaqsa, udacaqdır. Və biz biraz o arxainlaşmadan bu prosesi aparmalıyıq və bir də rahatlıq gözləmədən. Çünki bölgədə mina da var, əsgər də var. Biz oranı məskunlaşdırmaq üçün biraz da fədakarlıq eləyən bir millət kimi meydanda olmalıyıq. Başqa yolumuz yox. Mən bu dəqiqə erməni xislətini nəzərə alaraq bu sualı vermək istəyirəm. Etibar eləmək mümkündür. Etiraf edək ki, bunlar belədirlər də, başqa variant yoxdur. Və məhz dediyiniz kimi... Həmin o Azərbaycan-Naxçıvan dəhlizi, hansı ki, bizi üçün çox vacibdir və bunun müqabilində Laçın dəhlizi. Deməli, ermənilər, əgər mən düz başa düşürəmsə, ermənilər həmin o dəhlizin işləməsinə, dikilməsinə, istifadə olunmasa tam zəmanət də verməsə, heç olmasa imkan yaratmalıdırlar ki, biz onlara Laçın dəhlizindən istədikləri kimi istifadə eləməklərinə şərait yaradaq. Ola bilərmi ki, yenə də erməni xislətini nəzərə alaraq? Məhz Xankəndində və digər ərazilərdə yaşayan erməniləri yenə də 30 ilə, 40 ilə, 50 ilə hazırlamaq üçün bizə bu müddət ərzində həmin o dəhlizdən, Naxçıvana gedən yoldan istifadə eləməyə şərait yaradırlar. Öz qara işlərini görürlər və bunun müqabilində yenə də bir neçə il, deməzdim, bəlkə də bir neçə 10 ildən sonra növbəti münaqişə ocağı yenə də Qarabağda alovlansın deyə, bizə müəyyən müddətə sanki başımızın altına bir yastıq qoymuş kimi ola adım atanlar. Baxın, 30 ildə öncəki vəziyyətdən fərqli olaraq, indi start vəziyyəti dəyişib. Biz start vəziyyətində finişə daha çox iri, demək, yaxın məsafəyə getmişik. 30 il öncə biz Sovet sistemindən ermənilər qədər güclü çıxmamışdıq. Zabit potensialına görə, deyək ki, əskərin peşəkar hazırlığına görə, müəyyən dərəcədə Moskvada imperiya mərkəzində intellektual gücümüzün çoxluğuna görə, bunlarda biz uduzurduq. Amma müasir dövr artıq müharibə onu göstərdi ki, biz yeni texnologiyanı, yeni çağın çağırışlarını ermənilərdən daha çox qabaqladıq. Və bir də bizim bir üstünlüyümüz var. Bir şeyi unutmaq lazım deyil. Erməni bəlkə nə vaxt, o vaxt bilirsiniz, azad millətə çevrilə bilər ki, Ermənistanda bir lider gəlsin. O soyqırım abidəsinin dağısın. Onu Koçinyan 60-cı illərdə Komünist Partiyasının rəhbəri eləyib. O vaxt Türkiyə ilə münasibət pozluluğuna görə orada bilərəkdən onu Ermənistana bu şansı Sovet rəhbəri verdi.
İndi təsəvvür edin ki, bütün milləti xəstələndirən bir virus ocağıdır. Bu virus ocağında biz məsələn, baxın, biz 20 yanvarda qeyd edirik matəm günü kimi, Xocalında qeyd, amma biz aşırılığa varmırıq, biz çox kədərlə, matəmlə yatıb qalxmırıq. Bunu bir hansısa bir millətə qarşı bir nifrətə çevirmirik, bunu bir tarixin anım günü olaraq qeyd edirik. Biz bu, ona görə də bizim fərqimiz buradadır. Erməninin hər hansı bir şəxsdə dirçəlməsi mümkün deyil. Azərbaycan artıq fərqli bir düşüncə. Hətta ermənin orada olması bizim xeyrimizədir. Nə baxımdan? Rəqabətdə biz daha çox, daha inadla o bölgəni məskunlaşdıracaq. Daha çox ermənindən üstün binalar tikəcəyik. Daha çox ermənindən üstün təhsil yaradacaq. Daha çox ermənindən üstün gücə çevriləcəyik ki, gələcəkdə o revanşı götürməz. Çünki bir dəfə biz onun faciəsini yaşamışıq. İndi ağlı olan heç bir millət o rəqabətdə erməni bunu daşıyacaq, onu gətirəcək. O birini daşıyacaqsa biz yüzünü daşımalıyıq. Biz daha böyük gücə çevrilməliyik. Ona görə bizim burada problemimiz olmamalıdır. Biz rəqabəti həmişə diqqətdən kənarda saxlamamalıyıq. Və bu mübarizədə tək erməni ilə bu bizim rəqabətimiz deyil. Ermənin arxasında duran güclərlə rəqabətdə. Ona görə də ayıq-sayıq əvvəlki illərin səhvlərini təkrar eləmədən bu bölgəni özümüzün demək, tam sahibi olduğumuz əraziyə çevirməliyik. Mən minnətdaram sizə. Çox sağ olun. Sağ olun. Həqiqətən də, Fazil müəllim dediyi kimi, qəşəng bir marafon açırıq və bu marafonda qalib gəlmək üçün bizim əlimizdə tam imkanlar var. Sadəcə, müharibə başlayan gündən necə ki bir yerdə idi və həmin o konsolidasiyanı bir-birimizə göstərib və bir-birimizdən fəxr duyduqsa, bundan sonra da həmin o addımları Qarabağda atmalıyıq. İstəyirik Qarabağ bizim olsun, bizimdir. Tam oturuşmaq istəyirik, problem yoxdur. Gedək, orada yaşayaq. Və salam, bu qədər sadə bir variant var. Salamat qalın, əsas oldu.